Salam aleykum dostlar, kanalıma xoş gəlmisiniz. Mən Niyaz. Bugün sizlərlə yepyeni bir Dream League Soccer 2025 oynayacağıq. Qeyd edim ki, bugün Ramazan ayının sonuncu cümə günüdür və mən də qərara gəldim ki, bugün sizlər üçün video çəkim. Buradan ödüllərimizi alırıq. 21. Sıra 150 qızıl olsun. Və biz Kuzey Amerika yıldızları finaldayıq. Kuzey Amerika yıldızlarına qarşı Yıldızlar Kupasının finalı. Ekranlarınızda kuboku görürsünüz, oyunun kuboku. Beləliklə oyunçular meydana daxil olurlar. Bugün hava qarlıdır. Və budur heyətlər. Görürsünüz. Bizim heyətimiz bu. Rəqibin heyəti. Cənubi, daha doğrusu Şimali Amerika ulduzları. Və oyun başladı. Salah, Ruben Dias, Vinicius Junior, ötürməsi, Kylian Mbappe, Mbappe, Mbappe'nin ötürməsi keçmir. Vinicius Junior, Çalhanoğlu uzaqdan vurdu, qapıçı, qapıçı. Topu dəf eləyir, təkrarını izləyirik. Əla. Vinicius Junior. Van Dijk. Qapıçı yenə yerindədir. Turner. Hakimi. Ötürmə get çatmır. Betker. Çalhanoğlu. Top itirdi. Erling Haaland rəqibə qarşı qayda pozuntusu var burada. 14-cü dəqiqə. Ruben Dias, Mbappe, Muhammed Salah ötürmə keçmir. McCain top itirir. Muhammed Salah o da top itirdi. Ruben Dias irəliyə doğru Muhammed Salah Erlingə top çatmır. Johnny topu itirdi. Erling götürməsi. Kylian Mbappe qapıcı ilə təkbətəkdir və 1-0 24-cü dəqiqədə Kylian Mbappe hesab açır. Təkrarını izləyirik. Erling Haaland topu götürdü, ötürməsini verdi və Kylian Mbappe hesabı açır. Jonathan David, Betker ötürmə keçmir. Betker, Jonathan David İrəliyə doğru ötürmə Betker. Jimenez. Courtois topu tutur. Valverde. Hakan. Vinicius. Vinicius ötürməsi. Muhammed Salah. İrəliyə doğru ötürmə. Qapıcı topla birincidir. Turner. Matgen. Betker. Ruben Dias qarşıladı. Mbappe, Haaland. Hakimi. İrəliyə doğru ötürmə. Muhammed Salah. Muhammed Salah irəliləyir. Ötürməsi keçmir. Jonathan David rəqib hücumdadır. Mərkəzdə bir xeyli irəlilədi. Jimenez topu itirir. Çalhanoğlu. Pas keçmir. Çalhanoğlu 3-cü cəhdində ötürə bildi topu. Və bu arada ilk yarı başa çatdı. İlk yarıdan sonra komandamız 1-0 hesabı ilə öndədir. Vaxt itirmirik və ikinci hissəyə başladıq. Jonathan David, Robinson, Matgen, Dest top itirdi. Vinicius geriyə doğru ötürmə. Courtois, Ruben Dias ötürməsi Valverde. Valverde topu itirdi. Burada rəqibin hücumu var və Courtois topu tutur. Van Dijk. Əşrəf Hakimi. Muhammed Salah. İrəliyə doğru ötürmə. Erling Haaland topda birincidir. Erling ötürməsi. Kylian Mbappe'yə top çatmadan Van Dijk. Valverde. Uzaqdan yaxşı zərbələr var. İmkan vermirlər. Pulisic. Rəqibin əks hücumu. Jimenez. Topu itirirlər. Van Dijk. Vinicius Junior. Theo Hernandez. Ötürməz. Ruben Dias. Oy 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 oy. Theo Hernandez'in ötürməsi çox zəif alındı və bundan istifadə edir Jonathan David. Hesab 1-1 olur. 66-cı dəqiqə təkrar izləyirik. Theo Hernandez ötürməsini verdi, amma burada Jonathan David pasın yerinə çatmasına imkan vermir və topu oğurlayaraq hesab 1-1 edir. 66-cı dəqiqə. Erling Haaland topu başlatdı. Mbappe, Salah ötürməsi irəliyə doğru. Vinicius Junior. Juniordan ötürmə. Erling, Çalhanoğlu, Mbappe, Mbappe imkan vermədilər. Ruben Dias qarşıladı. Vinicius Junior, Erling, Çalhanoğlu, Haaland. Haalandın zərbəsi keçmədi. Pulisic. Jonathan Davidlə rəqib hücuma başlayır. Sol cinahda bir xeyr irəlilədi. Robinson, Bali qapı qarşısına ötürməyə Courtois topu tutur. Məncə dəyişikliyin vaxtıdır. Dembele, Leao, Son, Rafinha və Ødegaard. Courtois, Valverde, Theo, Vinicius Junior, Muhammed Salah, irəliyə doğru, Erling, Erling Haaland. Haalandın zərbəsinə baxın! Haalandın zərbəsinə baxın! 86-cı dəqiqə Erling Haaland möhtəşəm bir qol vurur. Təkrarını izləyirik. Muhammed Salah ötürdü. Erling Haaland cərimə meydançasına daxil olar olmaz elə bir zərbə vurur ki, yaxın 9-luqdan qol olur. Hesab 2-1 oldu. Digər rakursdan təkrarını izləyirik. Çox möhtəşəm qol, çox əla bir qol, qarşı salınmaz zərbə. 86-cı dəqiqədir. Kubokdan bizi dəqiqələr ayırır. Əşrəf Hakimi, Courtois, Courtois irəliyə, Son, Leao topu götürdü. Dembeleyə top çatmır amma. Alvarez və beləliklə oyun başa çatır. 2-1 qələbə qazanırıq. Bu da komandamızın sevinci. Bu da komandamızın sevinci. Kubokumuz gördüyünüz kimi çempion. Valverde kuboku baş üzərinə qaldırır. Statistiklər: Jonathan David oyunun adamı seçilir. Halbuki Erling Haaland bir qol və bir asist etmişdi. Məncə Haaland olmalı idi oyunun qəhrəmanı. Davam edək. Qızıl medal 21 milyon. Aha, yeni kümə. Şampiyonlar final lig pozisyonu 1. Yeni küməyə başla. Yeni küməyə başlayaq da. Aha, yeni küməyə başladıq. Burada kim var? Yamal var. 82-lik Yamal var hətta. Oo, əslində ola bilərik amma hələ ki saxlayaq. Bəlkə aldıq. Və ilk oyunumuza başlayaq. Ligdə ilk oyunumuz Monaco'ya qarşı. Və beləliklə əfsanəvi liqdə ilk tur Monakoya qarşı. Ümid edirəm bu oyun rəqibi qol yağışına tutacağıq. Erling. Erling. Bu biri. 1-0. Bu dəfə çox güclü gəlmək lazımdır. Zakaria. Benşeger. İrəliyə doğru top meydanı tərk edir. Courtois, Ruben Dias, Valverde, Çalhanoğlu. Ötürmə çox bərk alındı. Əşrəf Hakimi topu saxlaya bilmir. Benşeger. Hakimi topu qazandı. Valverde. Ötürmə. İrəliyə doğru Vinicius'dan. Və əla. Kuryoz bir qol, amma bizə sərf edir olsun. 2-0. 18-ci dəqiqə. Minamino. Akuş. Theo. Ötürmə dəqiqdi. Mika. Zərbə. Courtois top tutur. Hakimi. İrəliyə doğru. Hakimi. Erling Haaland. Oy oy oy. Qapıya düşə bilmədik. Qapıya düşsək çox güman ki hesab artıq 3-0 idi. Gerer. Minamino. Benşegir. Singo. Top itirildi. Courtois. Theo. Vinicius. Ötürmə irəli. Mbappe. Kylian çox sürətlidir. Mbappe. Mbappe'nin ötürməsi Erlingə top çatmır. Van Dijk. Çalhanoğlu. Çalhanoğlu'nun zərbəsi. Top qapını üstdən sirkələdi. Wanderson. Kamara. Benşegir. Mika. Mika irəliləyir. Mika, Benşegir, Salah. Və beləliklə ilk yarı başa çatdı. İlk yarıdan sonra 0-2 hesabla öndəyik. Benşegir. Mbappe. Mbappe'nin ötürməsi keçmir. Mayeski. Çalhanoğlu qarşıladı. Mbappe. Heyf qol olmadı. Dəyişikliklərə başlaya bilərik. Bu səfər Griezmann, Saka, Martinez, Son, Casemiro. Belə bir dəyişiklik. Wanderson, Zakaria, Minamino, Benşegir, Saka topu qazandı. Ruben Dias, Casemiro, Son, irəliyə doğru Griezmann'a tərəf. Oy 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 oy. Bugün Monaco'nun qapısından ikinci kobud səhv idi bu. Amma heyf ki top qapıya getmədi. Minamino, Ruben Dias, Theo. Top keçmir. Theo, Lautaro. Top keçmir. Singo. Topu qazandıq. Yenidən itirdik. Al-Musrati Beşiktaş'tan Monaco'ya transfer olmuştu. Wanderson, Singo. Sağ cinaha doğru ötürmə. Akuş. Zərbə. Qapısı Courtois top tutur. Bukayo Saka. Ötürməsi Antoine Griezmann. Griezmann. Griezmann irəliləyir. Topu itirdik. Valverde. İmkan vermədilər Lautaroya zərbə vurmağa. Daha doğrusu blok etdilər. Akuş, son və burada qayda pozuntusu var. Kehrer. Van Dijk qarşıladı. Griezmann ötürməsi. Lautaro. Saka. Saka'nın ötürməsi. Griezmann. Oy oy, qapıçı bu səfər əla oynayır. Van Dijk. Son. Sonun ötürməsi. Keçmir. Ruben Dias. Son. Sona qarşı qayda pozuntusu var. Hakim davam et işarəsi verdi. Griezmann. Top çatmır ona. Son. Ötürmə. Son. Qapı qarşısına ötürmə. Martinezin zərbəsindən sonra qapıcı Majetski topu tutur. Və beləliklə 0-2 hesabı ilə qalib gəlirik. Bol qollu oyun gözləyirdik, amma ikinci hissədə qol olmur. Növbəti oyunumuz West Ham'lədir. Və vaxt itirmədən də West Ham'lə oyunumuza başlayaq. Haaland, Mbappe, Muhammed Salah, Vinicius ötürməsi keçmir. Vinicius altdan topu oyuna daxil edəcək. Bu Teo'dur. Teo'nun ötürməsi. Çalhanoğlu zərbə keçmədi. Valverde, Valverde necə də performans sərgiləyir. Oy oy oy, qapıcı Courtois vaxtında qapısını tərk etdi. Çalhanoğlu ötürməsi Erlingə, Erling ötürmə geriyə. Mbappe, Mbappe'nin zərbəsi. Oy oy oy, qırmızı olmasın bir dənə. Bir dənə qırmızı olmasın. Sarı vərəqə, əla. Areola topu başlatdı. Pagueta, Soler topu ötürə bilmir. Buradan vurmaq olar. Uf. Ruben Dias qapıya düşə bilmir. Vinicius, Salah, Haaland ötürməsi, Mbappe, Mbappe və top qapını tərk edir, meydanı tərk edir. Pagueta, Valverde buna qarşı qayda pozuntusuna yol verir. Wan-Bissaka. Out. Mavropanos. Wan-Bissaka. Oyunçu oradan necə oldu? Topu mənə maraqlı. Theo Hernandez, Vinicius Junior, Mbappe, Erling Haaland. Haaland topu itirdi. Kilman ötürməsi. Kudus, Muhammed Kudus. Qapıya zərbəsi. Qapıcı Courtois. Komandamızı qoldan xilas edir. Emerson. Qarşıladıq. Vinicius. Qarşılıqdan çıxa bilmədik. Courtois, Ruben Dias, Çalhanoğlu irəliyə doğru ötürmə. Areola topu itirdi. Erling və hesab 1-0. 39-cu dəqiqə. Artıq 40-cı dəqiqə deyə bilərik. Erling. Erling'in zərbəsi, top direğe değdi. Təəssüflər olsun. Mbappe, Erling, Erling'in zərbəsi. Bu dəfə Areola topu tutur. Və beləliklə birinci hissə boşa çatdı. Birinci hissədən sonra komandamız hesabı ilə öndədir. Erling, Erling, Erling Haaland qapıcı ilə təkə təkdir və 2-0. 2-0. Bu oyun heç olmasa 4-5 gol vuraq. Heç olmasa Emerson. Suçek. Theo. Qapıcı Kurtuğa əla oynadı. Hakimi. Ruben. Çalhanoğlu. Muhammed Salah. Ötürməsi sağ cinaha. Vinicius Junior. Kylian Mbappe. Ötürməsi geriyə. Burada qayda bozuntusu var. Top çıxır və onun yerinə Nicolas Füllkrug girir. Füllkrug. Ötürməsi Summerville. Theo Hernandez topu qarşıladı. Muhammed Salah. Ötürməsi Mbappe. Və burada qayda pozuntusu var. Sarı vərəqə. Van Dijk. Valverde. Vinicius. Mbappe. İrəliyə doğru ötürmə. Vinicius Junior. Qapı qarşısına ötürmə. Erling. Qapıcı. Areola. Vaxtında qapısını tərk etdi. Van Dijk. Vinicius. İrəliyə doğru ötürmə. Qapıcı yenə tutdu topu. Dəyişikliyə başlayaq. Ronaldo, Messi. Phil Foden. Marcus Rashford. Və De Bruyne həmçinin. Ən azı 2 top, ən azı. Çalhanoğlu. Vinicius. Souček. Füllkrug. Courtois. Van Dijk. Theo. Valverde. Vinicius. Mbappe. Və burada da qayda pozuntusu. 85-ci dəqiqə. Qapıcı Areola səhv edir və Ronaldo oyuna daxil olar olmaz hesabı 3-0 etdi. Foul. Foul. Lucas Paqueta. Topu itirdi. De Bruyne. Burada da qayda pozuntusu var. Van Dijk. Və 3-0, 3-0, 3-0. Qazandıq. Mbappe sarı vərəq limitini doldurub. Rashford'u salaq onun yerinə. Transferimizə kim gəlib? Elə vacib oyunçu yoxdur və PSG ilə oynayırıq. PSG-nin heyətini görürsünüz ekranlarda. Və oyun başladı. Nuno Mendes. Qayda pozuntusu. Pacho. Nuno Mendes. Pacho. Fabian Ruiz, Nunes, Vitinha, Gonçalo Ramos, Nuno Mendes. İti bucaqdan necə vurdu Darwin Nunes. Təkrarını bir daha izləyirik. Ötürmələr və Darwin Nunes hesabı açdı. Erling Haaland, Marcus Rashford, Muhammed Salah, Vinicius Junior. Ötürmə irəliyə doğru. Haaland topu çata bilmir. 14-cü dəqiqə. 1-0 geridik. Salah, Rashford, irəliyə doğru ötürmə. Erling Haaland, Erling və 1-1 Erling Haaland hesabı bərabərləşdirir. Erling Haaland. Yenidən hücumdayıq. Erling Haaland. Erling Haaland 2-1. Bu səfər dirək sözümüzə baxır. Yüzümüzə güldü bəxtimizdə. Hesab 2-1-dir. Rashford. Ruben Dias'a doğru pas. Top qapçı Kurtuya qədər qayıdır. Salahdan irəliyə. Pacho. Nunes. Vitinha. Ötürməsi. Di Maria. Di Maria topu itirir. Vinicius. Topu itirdik biz də. Carvajal. Carvajal. Topu qarşısına ötürmə, amma pas yerinə çatmır. Ruben Dias. Çalhanoğlu. Valverde. Salah. Nuno Mendes topu qazandı. Nunes. Vitinha. Əla bir əks hücum var. Qapçı ilə təkə-təkdir. Və zərbəsi bu səfər Əşrəf Hakimi hesabı 3-1 edir. İlk yarı başa çatdı. İlk yarıdan sonra 3-1 öndəyik. Haaland, Rashford, Muhammed Salah, Vinicius, Rashford. Rashford çox sürətli oyunçudur. Marcus Rashford. Qapıcı imkan vermədi. Vinicius Junior top başladı. Çalhanoğlu ötürməsi. Muhammed Salah top getmir. Əşrəf Hakimi. Darwin Nunes geriyə doğru ötürmə. Donnarumma. Theo. Muhammed Salah top getmir. Qapıcı Donnarumma topu tutur. Salah. Vinicius ötürməsi. Erling. Erling Haaland. Theo. Çalhanoğlu. Çalhanoğlu'nun zərbəsi Donnarumma yerindədir. Barcola. Gonzalo Ramos. Topu itirir. Courtois. Muhammed Salah. Erling Haaland. Erling'in ötürməsi. Rashford. Əla çıxdı müdafiəçilərin arasından. Rashford 4-1. Marcus Rashford. Təkrarını izləyirik. Çox əla sıyrıldı müdafiəçilərdən və qapıcı ilə təkbətək qalır. Hesabı 4-1 edir. Kimpembe. Alaba. De Bruyne topu qazandı. Rashford. Rashford yenə qapıcı ilə təkbətəkdir. Rashford, Rashford 5-1. 78-ci dəqiqədə artıq hesab 5-1-dir. Nunes topu itirdi. Pacho. João Neves. Sol cinaha doğru uzun pas, amma bərk alındı. Hakimi. Van Dijk. İrəliyə doğru uzun ötürmə. Donnarumma. Donnarumma nə edir burada? Və Kane. Harry Kane topu qazandı. 6-1. 6-1. Darwin Nunes. João Neves. João Neves. Zaire. Kane və 6-1. 90-cı dəqiqədə başa çatdı. Komandamız qalib gəlir. Ödüllərimizi də aldıq və beləliklə bugünkü videomuz da sona çatdı dostlar. Öz-özdən müğayət olun. Gələn videolarda görüşənədək hələlik.